Aziz dostlar, bugün size LG quraşdırılan soba haqqında kısa bir video çekmek istedim. Bu gördüğünüz sobanın iç həcmi 72 litredir. Bir dənə rayı var. Yani açıb rahat pişib bir pişmədiyinə baxa bilərsiniz. Yan divarları hər iki tərəfdən katolikdir. Özü-özünü təmizləyəndir. İki dənə sinisi var. Bu hissəsində ventilyator var, kulleri var. Özü-özünü soyutma sistemi var. Qapı şüşəsi 3 qatdır. Buradan kənarından tınaqları var. Basırsız çıxır. Asasını çıxardıb təmizləyib bağlaya bilərsiniz. Bu model ekranında göstərir. Proqramı buradan görünürmü? Proqramı görünür. Ekrandan göstərir. 11 dənə proqramı var. Çevirdiksən proqramı buradan göstərir. Bu yandırıb söndürən knopkasıdır. Timer vaxt qoya bilirsiniz. Basa saxasa kilidə salır. Bu bitmə vaxtını təyin etmək üçündür. Proqramın qabaqcını təyin edirsiniz, nə vaxt bişirsin, qurtarsın. Buradan ön silməsi var. Bu da bişirmə vaxtıdır. Yəni məsələn yarım saatda bişirsin, 1 saatda bişirsin, bişirmə vaxtını təyin edirsiniz, dərəcəsini təyin edirsiniz, işığını yandırıb söndürə bilərsiniz. Buradan da start, bir də pauza knopkası. Buradan da dərəcəsini çevirib dərəcəsini qoya bilirsiniz. LG modelidir. 72 litr həcmə malikdir. İstehsalçı yeri Çindir. LG Koreya firmasıdır, amma yığım yeri Çindir. Belə bir gözəl, iri həcmli sobamızdır. 11 proqramlıq.